Ekspertlər yaxın vaxtlarda dünyada yeni iqtisadi böhranın baş verəcəyini proqnozlaşdırırlar. Bu barədə Bloomberg məlumat yayıb. Mütəxəssislərin fikrincə, dünya ölkələrində pandemiyada dəstəkləyici tədbirlərin tətbiqi nəticəsində əldə olunmuş mövqeləri qorumaq çətin olacaq. Xüsusi halda dövlətlər bu tədbirlərdən imtina etməyə qərar verəndə, iqtisadiyyatın saxlanılması üçün əlavə maliyyə dəstəyi lazım ola bilər. COVID-19'un ikinci dalğası riski hələ qalır, çünki kütləvi vaksinləmə vaxt tələb edəcək. Bu isə müəyyən problemlər yaradacaq. Bu da bir çox inkişaf etmiş ölkələri narahat edən əsas məqamdır. İnkişaf etmiş ölkələrdə ümumi daxili məhsuldakı azalma tempi kifayət qədər yüksəkdir və hətta Böyük Britaniyada 2020-ci ilin ikinci rübündə 24% azalma qeyd alınıb. Avropa Birliyində bu iki rəqəmlidir. Amerika Birləşmiş Ştatlarında bəzi aylarda hətta azalma tempi 30%-ə yaxın olub. Və əslində inkişaf etmiş ölkələr üçün bu son 10 illiklərin ən böyük azalma faizi kimi xarakterizə olunur. O baxımdan təbii ki, bütün bunlar ikinci dalğanın baş verəcəyi halda yenidən qlobal iqtisadiyyat üçün ciddi təhlükələr yaradır. Azərbaycan pandemiyanın təsirlərinin azaldılmasına çevik reaksiya verən ölkələrdən oldu. Pandemiya ilə mübarizə siyasətinin birbaşa dövlət başçısının nəzarəti altında olması isə bu fəaliyyətin daha səmərəli və çevik həyata keçirilməsinə şərait yaratdı. Pandemiyanın geridə qalan yarım ilin yekunlarını qiymətləndirsək, bir tərəfdən son 2020-ci ilin 7 ayında Azərbaycanın ümumi daxili məhsuldakı azalma 2.8% olub. Bu, qlobal orta azalma göstərsə və inkişaf etmiş ölkələrlə müqayisədə məqbul azalma hesabı olunur. O baxımdan ötən müddətdə təbii ki, Azərbaycan həm iqtisadiyyatın təsirlərini minimallaşdırmaqla bağlı fəaliyyətləri həyata keçirdi. 3 fərqli paketin təsdiq olunması və eyni zamanda reallaşması pandemiyanın iqtisadi təsirlərini minimallaşdırmağa imkan verdi. Azərbaycan maliyyə imkanları ilə pandemiya davam edəcəyi təqdirdə onun təsirlərini azaltmaq imkanına malikdir. Təbii ki, bu mübarizədə dövlətlə bərabər hər bir vətəndaşın qaydalara əməl etməsi çox vacibdir. İqtisadçıların bir hissəsi pandemiya ilə mübarizə bitdikdən sonra dünya iqtisadiyyatının bərpası üçün 3 ilə yaxın vaxt tələb oluna biləcəyini proqnozlaşdırır. Eyni zamanda ekspertlər neftin qiymətinin rekord səviyyədə düşməsi ilə dünya neft bazarında böhranın davam edəcəyi ilə bağlı narahatlıqlarını bildirir. Neftin dünya bazarlarında ucuzlaşması davam edir. Əgər ötən həftə ərzində 6.9%-lik bir ucuzlaşma baş vermişdirsə, bazar ertəsi gün ərzində, yəni hərracların hələ başa çatmasına bir neçə saat var, ancaq 3%-lik qiymət ucuzlaşması baş verib. Bu, hansı səbəblərdən irəli gəlib? İlk öncə onu qeyd etmək lazımdır ki, koronavirusun ikinci dalğası ilə bağlı hərraclarda informasiyalar yayılıb və bu, bazar iştirakçıları arasında negativ tendensiyanın artmasına gətirib çıxarır. Çünki bazar iştirakçıları bundan sonraki dövrlərdə neftə olan tələbatın arzu olunan səviyyədə artmasını artıq güman etməyi proqnozlaşdırmırlar. İndi biz bazarda volatilliyi demək müşahidə edirik, yəni qiymət dəyişkənliyini sabah bunun əksi olan bir prosesi müşahidə edə bilərik. OPEC-in və Beynəlxalq Enerji Agentliyinin ayın 10-u 13-ü arası açıqlanacaq hesabatları artıq neftin qiymətlərinə yeni bir korreksiyalar əlavə edə bilər. Amerika Birləşmiş Ştatları və Çinin gərgin münasibətləri də həmçinin dünya iqtisadiyyatına mənfi təsir göstərə bilər. Ekspertlər hesab edir ki, münasibətlər Amerika Birləşmiş Ştatlarında noyabrda keçiriləcək prezident seçkilərindən əvvəl daha da pisləşə bilər. Mütəxəssislərin proqnozuna görə, hazırda müşahidə olunan iqtisadi artımı ciddi tənəzzül davam etdirə bilər.